Bu kadında Münhazen sindromu olabilir. Böyle kadınlar öz uşaqlarını qəsdən xəstələndirirlər. Sonra isə ona qayğıkeş ana obrazı oynayırlar. Hə, yadıma gəlir. Bir dəfə bir qadın öz uşağını öldürür. Səhər tezdən özü eləmirmiş kimi ağlayırmış. Çox dəhşətli sindromdur. Belə eləyək. Uşağa yatış verək. Anası ilə birlikdə bir otaqda saxlayaq. Əgər belə sindrom varsa, mütləq bir ruzə verəcək. Hə? Məncə ağla batanda. Nə deyirsən? Eləyək? Yoxlayaq. Edirik. Qadın sorğu-sual aparılması üçün mərkəzə aparıldı. Yəqin ki, istintaq bitənə kimi orada saxlanacaq. Atası da gəlib uşağı apardı. Dəhşətli hadisədir. Bir ana uşağını niyə öldürmək istəsin? Bilirsən, Yaşar, axır vaxtlar o qədər ailə içi cinayətlərlə rastlaşıram ki, zaman çox dəyişib. Bax, elə o gün bir oğul anasını öldürmüşdü. Hə, düz deyirsən. Əslində, insanların psixologiyası bozulur. Həm də bu, belə hadisələri mediada işıqlandırıldıqca daha da elə bil ki, cinayətin artmasına səbəb olurlar. Hə, necə deyərlər, yaxşılığı desən yaxşılıq çoxalar, pisliyi desən pislik. Doğrudan o məsələ necə oldu? Qarşısını ala bildiniz? Hə, öz şübhələrimi Fikrat doktoruna bölüşdüm. O da ilk olaraq Münhazen sindromu inkar olunmasını söylədi. Hansı fikir? Elə sənin bildiyin fikir. Onun burada nə işi var? Dayan görməyib, Yasəmən onu belə asanlıqla qəbullədi. Hə, asanlıqla qəbullədi. Özün bilirsən də, Yasəmən üçün birinci növbədə işidir. Fikrət doktor da peşəkar olduqdan sonra. Mənim bilmədiyim nəsə var? Yox, elə ciddi bir şey yoxdur. Sonra özüm danışaram Yasin əmə. Deyəsən, səni bir o qədər maraqlandırmadıq. Bir şey ki, demək istəmirlər, inatkarlıq eləmərəm. Hə, həm də belə boş-boş fikirlərlə beynimi doldurmalı tərəfdarı da öyrəm. Əsli. Niyə bu yükü tək başlayırsan? Niyə mənə demirdin ki, Şəhva sənin qızındır? Desəm ki, nə dəyişəcəkdi ki, Yasəmən xanım? Qızım istəməyəndən sonra mən nəyə bilərəm? Açığın deyim ki, bir qızın öz anasından utanmağını
Hiç cür anlayabilirim. Özde sen kim bilirsin adam? İndiki gençler belədir. Dəb texnologiya o kadar sürətlə inkişaf edir ki, biz yaşlılar onunla uyğunlaşa bilmirik. Evlatlarımızın da gözündə geridə qalmış sayılırıq. Əsrlər keçsə də, analıq hissi həmişə müasirdir. Kəş bunu başa düşüb anlasınlar. Bəli. Əsas odur ki, başa düşdü. Bu mənasız kompleksdən qurtuldu. Yoxsa mənə asan olmadığı kimi onun üçün də rahat deyildi. Burada klinikada məni görəndə yönünü dəyişdirirdi. İndi rahatdadır. Bir an olaraq düz addım atmışsan. Onu nə qədər qınasam da, hardasa fikirləşirəm ki, gəncdir. Əsas odur ki, sən onu anladın, başa düşdün. Analar övladlarını səhv eləməyə icazə verməlidirlər. Onlar onda həyatı daha yaxşı başa düşərlər. Əsas odur ki, sən demir, hər şey düzəldi. Çox sağ olun, Yasemin xanım. Sizdən bir xahişim var. Bugün mənə icazə verə bilərsiniz. Hə, əlbəttə ki. Biraz şəxsi məsələlər var onunla bağlı. Özün də biraz dincəl. Sabah səni işdə daha gümrah görmək istəyirəm. Çox sağ ol. Ata, niyə bu qədər həyəcanlısan? Alt üstü bir iş yoldaşından görüşüb çay içəcəksin. Həyəcan? Həyəcan yaxşı şeydir, kızım. Bir insanın həyəcanı hissi yoxdursa, deməli, həmin adamın həyatının mənası da yoxdur. Həyəcan adamı canlandırır. Bəlkə biraz gəncləşdirir. Başa düşürəm. Amma bu yaşda həyəcan ürəyə ziyan edə bilər. Çox ciddiyə alma. Sadəcə vaxtını xoş keçir. O qədər. Mən atam heç kimlə bölüşə bilmərəm. Gözəl qızım. Sən mənim bir dənəmsən. Sən mənim hər şeyimsən mənim balam. Mən də o yaşlı deyiləm ki, nəsə bir səhv eləyim. Əsli xanım da çox əziyyət çəkib. Bu yaşda bizə daha çox həmdəm lazımdır, həmdərd lazımdır bala. Gəl, hər şeyi öz axarına buraxaq. Yaxşı qızım. Yaxşı. Saxla. Tural. Tural. Gəl bizlə gedək də. Yox, çox sağ ol. Mən özüm gedərəm. Niyə? Rahat əyləş gedək də bir yerdə. Mənə belə rahatdır da. Çox sağ ol. Tural, niyə gəlmədin? Rahat gedərdik də. Yox, çox sağ olun. Mənə belə daha rahatdır. İnan, o qədər narahatçılığa öyrəşmişəm ki, nəsə komfort olanda özümü narahat hiss eləyirəm. Yəni, insan rahatçılıqdan niyə narahat olsun ki? Öyrəşə bilmirəm də rahatlığa. Sən inarsan ki, mən elə heç Bakının avtobuslarına öyrəşməmişəm. Elə bilirəm ki, indi düşəndə kimsə deyəcək ki, bəs mən ödəmişəm. Maraqlı yanaşmadı, nə bilim. Nuriyana necədir? Yaxşıdır. O da elə sən soruşur. Deyəsən, yalan planımız baş tutub. Yalan? Əslində, düzünü desək. Nəyin düzünü desək? Sən bəyəm, yalan demirsən? Yoo, yalan deyirdim də. Ona görə demişik. Tək o sevinsin. Bax, ona görə də geri yalan danışmayasın.
İlyas, necəsən? Gördüyün kimi. Bütün həkimlər o uşağın anasının vəziyyətinə görə şokdadır. Hə, yaxşı ki, Fikrət doktor ön tədbirləri gördü. Yoxsa ki, Allah eləməsin. Düzdür. Fikrət özü bir şey olmasa da sənətində peşəkardır. Sən niyə qalpaq taxmısan? Yadımdan çıxıb. Belə də ki, saçım da pisdir, gərək düzəldim. Bizə aid olan məsələlərin nə fikirləşirsən? Nə planların var? Sürpriz mürpriz olmasın, min dəfə demişəm. Qabaqcadan dinən hazırlığımı görüm. Yaxşı. Onda bugün gedək, gəlinlik mağazasına gəlinlik seçək. Mən elə bundan danışıram. Bu sürprizdir. Gəl 2-3 gündən sonra gedək də, elə mütləq bugün getməliyik. Yaxşı. Necə deyirsən, elə eləyək. Ya da yox. Gəl bugün gedək. 1-2 xəstən var, əməliyyatdan çıxmalıdırlar. Onları kontrol eləməliyəm. Hər şey yerində olsa, sənə xəbər eləyim, gedək. Yaxşı, mən də. Bir də sürpriz məsələlərini oturaq müzakirə eləyək. Xoşum gəlmir də belə şeylərdən. Sən də elə baxıram, ölürsən sürprizlər üçün. Yaxşı, görüşərik. Bu niyə mənə yola verir? Yorulmayasınız İldırım Bey. Yine geldim. Sizin için düğü pişirip getirmişim bu defa. Axı yeni məşğuliyyət eləyirdim. Üstündə də çıxırtma. Ne pişirmişsən? Düyü, aş, üstündə də çıxırtma. Məncə çox qəşəngdir. İstəyərsiniz baxmaq. Ver bir dənə. Ya. Keçən dəfə piçeyini getirib gəlmişdim. Qupqur, çaysız, cırı-cırı getdi boğazımdan aşağı. Aa, çay yox idi. Dolma, əndərmişdin duzu içinə. Yalandan sevgi zat deyib başımı bağladım söhbəti. Hə. İndi ümid eləyəm ki, bu yaxşıdır. Yox, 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 əlbəttə ki, bu dəfə elə deyil. Görün bu nedir, deyən baxın. Diqqətlə duzuna baxmışam. Yəni ki, yox, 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 elə deyil. Yaxşıdır. O termosun olmadığına görə çay gətirməmişdim. Amma termos alaram, narahat. Bilmərəm, hiss eləmirsən, yoxsa yox, gərginliyin gedibsən. Aa, doğrudan deyirsiniz. Aha, mən yerdə. Yox. Deməli, bizdən nədən hiss eləyirəm? Yemək özümə məşğuliyyət tapanayım. Gərginliyimiz yeməkdə hiss olunur. Bax, düyülər bu dağı ağzımda hoppanır. Nə mənada deyirsiniz, İldırım Bey hoppanır. Nə mənada, yaxşı mənada deyirsiniz. Aa, mənazdadır, yoxdur. Yazma yenə, yaxşı mənada deyirəm. Aa, yazma, hər şey yazma. Bilmək istəyirəm, deyirsiniz ki, düyü hoppanır ağzımda. Yaxşı mənada deyirəm, yəni, əladır yəni. Çox sağ ol, çox sağ ol. Yaxşı bir şey. Aa, mən o sevgi məsələsinə inanmışdım. Demişdiniz ki, düzdür. Sevdiyindən olur. Ya, bağışla, zəngər. Elə bilmişdim, düz deyirsiniz, zarafat edirmişsiniz. Zəngər. Aa, mən soqdan bilmişim. Yan bir görüm. Ay, can arvad. Yo, narahat olma, hər. Yox, gec eləmə də mən, bilim ki, həll eləyəcəm. Hər. Necə gedib gəldin? Səfərin necə keçdi? Şükür, yaxşı keçdi. Şükür. Bəlkə yenə getdim, amma hələ ki buradayım. Sənin işin də çox çətindir. Anam da maraqlıdır. Gedib gəlirsən, cinayətkar araşdırırsan, qaçaqovdasan.
Hər halda sənin o kinolarda gördüklərindən daha maraqlıdır. Həm də daha təhlükəli. Bilirsən, Yasəmən, cinayətini sübut elədiyin insan ömrü boyu sənə kin saxlayır. Sənə niyə kin saxlayır? Geçsin özünə saxlasın kini. İnsanlar belədir. Həmişə bıraxdığı səhvlərin günahını başqasında axtarırlar. Halbuki elə günahkar özlərdir. Bax, bunu onların özünə deyən adamla ömrü boyu düşmandılar. Elə bugünkü qadın kimi. Bugünkü qadının məsələsi doğrudan da dəhşətdir. Necə olacaq onun aqibəti? İstintaqdan sonra məlum olacaq. Hər halda bir qadınsın, yaxşı aqibət olmayacaq. Nəysə, Yasəmən, əslində mən bugün səndən başqa bir məsələ haqqında danışmaq istəyirdim. Buyurun, işitirəm. Fikrətlə bağlı. Bir dəqiqə üzr istəyirəm. Alın. Aha. Yaxşı oldu. Oldu. Fikrətlə bağlı nə deyəcəkdən? Bağışla, vacib iş çıxdı. Həlliyim, sonra zəng eləyəcəm sənə. Elə burada görüşərik, yaxşı? Yaxşı, gecəm. Hələlik. Görüşərik. Xərçəng diaqnozu qoyulub. O da bu xəbəri eşidəndən sonra başladı gülməyə. 5 dəqiqədən çoxdur ki, gülür. Dayandırmaq olmur xəstəni. İnsanlar şok xəbərini eşidəndə fərqli reaksiya verir. Təcili apardım. Palatıya sakitləşdirici vurun. Özüm gəlib anamet toplayacağım. Yaxşı? Yaxşı, doktor. Yaşar doktor. Göründüyün kimi, nəticə yaxşıdır. Təbrik edirəm, doğru qərar idi. Qərarlar doğru olanda, nəticə ürək açan olur. Bu söz atmaları nə vaxt qutaracaqsan? Neyinim? Xasiyyətim belədir. Hə, bir pasiyent aldığı şok xəbərdən ürüş krizinə girib. Tapşırdım, sakitləşdirici vursunlar. Anasında xərçək aşkarlanıb. Hə, o xəstəni deyirsənsə, onda gülmə krizindən deyil. Anası xərçəngdir, elə o xəstəliyi mən təqib edirəm. Oğlunda da pseudo-bulbar sindrom var. Maraqlıdır. Yəni, Joker sindromu. Tamamilə doğrudur, Joker sindromu. Anası əməliyyat olunmalıdır. Ailəsində hər kəs bilir, amma oğlu bütün bolanlara gülər reaksiya verir. Əslində, belə hadisələrə gülərək reaksiya vermək çox yaxşı əlamətdir. Çalış bunu sən də öyrənəsən. Gərəyin olar. Öyrənmişəm. Ən yaxşı gülən, axırıncı güləndir. Çox sürətlə öyrənirsən, Yaşar doktor. Yaxşı dedin, axırıncı gülən yaxşı gülər. Amma... Mən gülmürəm. Bir də çalış məndən öyrəndiyini mənə satmıram.
maraqlı yerdi. Şəhəri tanımayan biri üçün uğurlu seçimdi. Qızım kömək eləyib. Maşallah, indiki gənclər hədir lap əla tanıyırlar. Necədir qızınız? Şükür, yaxşıdır. Demək olar ki, indi tam normal həyata qayıdıb. Bəzi xüsusi dərmanları var, onları qəbul eləyir. Bəs salam. Xoş gəlmişsiniz. Sağ ol, oğlum. Sən belə elə. Sən bizə bir çay ver, hələlik. O vaxta qədər də biz burada olan şəkillərə baxıb bir seçim eləyərik. Aydın. Yoxsa burada yazılanları desəm, dilim qatlanır. Allah sizi güldürsün, Əşrəf kişi. Sən çay gətir. Qızım. Ana, necəsən, nə var, nə yox? Necə keçir görüş? Yaxşıyam, şükür. Hər şey yaxşıdır, narahat olma. Sən işində ol. Fikrim məndə qalmasın. Yaxşı, gözəl anam, evdə görüşərik. Yaxşı, öpürəm. Yaxşı. Tural, nə inirsən? Bir pasiyent var, bütün gün yığır nəsə soruşur da. Dünən gecə 2-də yığıb ki, bəs nə məsləhət verə bilərsiniz? Bütün günüm güzaranım ancaq budur. Tural, bax, yalan barədə danışdıq biz. Əslində... Nə əslində? Əslində demək istəyirəm ki, mənim sənə qarşı hisslərim var. Ki normaldır. Hər kəsin hər kəsə qarşı bir hissi vardır. Elə deyil də, məndəki fərqlidir. Əsəl, nə demək istəyirsən? Sən belə deyəndə demək istədiyim də yadımdan çıxır. Yaxşı demə. Yox. Bilirsən, Tural, sən əlindən tutmağım yalan deyildi. Yəni, oyun da deyildi. Mən... Nə? Əgər sevgi hissedirsən, gəl də belə edin. Sevgi insana məxsusdur. Sevgi hissedə dəyişkən olur. Bu gün açsan, sevirsən, sabah toxsan, sevgi nifrətə çevrilir. Amma nə yalan deyim, mənim də səndən xoşum gəlir. Amma bundan iş bitmir. Əgər sevgi hissi varsa, zamanla bunu görəcəyik. Əgər yox, bu ancaq egodan qaynaqlanırsa, onu da zaman göstərəcək. Ona görə gəl işlərimizə, dərsimizə fokuslanıq, yaxşı? Bilirsən də, Tural, çox köbutsan. Niyə köbut? Məntiqlə yanaşıram da. Gəl belə eləyə. Gəl gedək haradasa oturub bir çay içək, bu haqda müzakirə eləyək. Yaxşı? Olar. Yaxşı. Amma vaxtı bir də məkanı mən deyəcəm. Yaxşı. İndi isə gedək işlərimizə. Salam, doktor. Hə, Ramil. Sağ ol. Necə gedir işdə? Sağ olun. Doktor, bu analizləri Yaşar doktor dedi ki, sizə göstərim. Deməli, qadında şiş agresivləşib, kava venanı təmahatə eləyib, əməliyyat olunmalıdır. Hə, özüm danışaram ondan. Bir də Yaşar doktor dedi ki, qadına desin, oğlunda Joker sendromudur.
Belə də bilirdim. Yaxşı, başqa sözün var? İcazə versə sizə bir sual vermək istəyirəm. Siz də tələbə olmuşsunuz. Bu, bir həkim tələbə yoldaşına necə, münasibətini necə qurmalıdır? Ona sevgisi barədə necə deməlidir? Bu həkimliklərinə mane olarmı? Ramil, sevgi elə şeydir ki, nə vaxt gələcəyini xəbər eləmir, nə məkana baxır, nə də planlaşdırırsan onu. Amma gəldisə, hər şey keçir ikinci plana. Bax, bir halda şanslı ola bilərsən ki, hər ikimizin də hədəfi eyni olsun. Onda da oradan da ikimizin də şansı gətirər. Başa düşdüm. Çox sağ olun. Bağışlayın vaxtınızı aldım. Sağ olun. Sağ olun. Yıldırım salam. Necəsən? Salam doktor. Necə olacağım? Yıldırım kimi. Siz yaxşı olun. Doktor, sizi görmüşkən bir şey deyim. Maşında bir şey dəyişilməlidir. Ona görə dedim sizə bir məlumat verim. Təsərrüfat şöbəsinə yaz. Nə maddiyyat lazımsa versinlər. Yaxşı. Çox sağ olun. Allah razı olsun. Doktor, bir də... narahat olmayın. Onu da düzəldəcəm. Bir də doktor, Fikrət doktoru çoxdan tanıyırsınız. Necə adamdır o? Bilirsən, bizim işdə şəxsiyyət elə də önəmli deyil. Əsas odur ki, işinin peşəkarı olsun. Həyi, doktor, sizə görə elə deyək, amma xəstələrə, pasiyyətlərə görə biraz başqadır qurban olmuşsun. Biz necə deyik, birinci olar adamlığına, sonra da işinin peşəkarlığına qiymət verirlər də. Əslində sən də düz deyirsən. Belə bir deyim var da, deyir o, qoz beli qəbir düzəldər. Hər. Amma əsas odur ki, belinin donqarı başqalarına mane olmasın. O da düzdür. İndi siz bilirsiniz də, mən neçə ildir burada işləyirəm. Mən gözdən tanıyıram adamı. Mənələ gəl, biraz onunla ehtiyatlı olun. Nəsə ondan gözüm su içmir. Elə şeyləri boş ver. Beyni belə şeylərlə yorma. Hər kəs öz səhvlərini düzəltməyə çalışır. İşində uğurlar. Sağ ol doktor, çox sağ ol. Allah razı olsun. Yaxçı doktordur. Adamın Allah'a var. Adamla deyir söhbət. Necəsən? Yaxşı. Günah səninlə bir məsələ barədə danışmaq istəyirəm. Bilirsən də, son zamanlar bütün bu olanlar mənim başıma əməlli başlı qatıb. Nəyi necə qərar verəcəyimi də bilmirəm. Başa düşürəm. Mən də o vəziyyətdə idim. Əvvəlcə bütün olanlara dur dedim. Sonra düşünməyə başladım. Belə olanda bütün daşlar bir-bir yerində oturmağa başlayır. Məsələn, puzzle. Dağınıq olanda heç nə başa düşmürsən. Ay, sağ ol. Ay, sağ ol. Bax, elə puzzle. Mən də o puzzle-ları yerinə düzmək istəyirəm. Mənə kömək elə. Bəs Yasəmən? Belə görünür ki, Yasəmən qərarını çoxdan verib. Fikrətlə həyatını davam eləməyə qərara gəlib. Bəs əgər birdən davam eləmək istəməsəydi? Onda necə? Sən bugün yenə bu sözləri mənə deyəcəydin? Bilmirəm. Bilmirəm. Amma bax, bildiyim bir şey var. Sən bütün bu olanlarda məni günahlandırdın, düzdür? Mən də istəyirəm ki, bütün bunları düzəldim. İstəyirəm ki, əvvəlki kimi yaşayaq. Xoş günlər keçir desən. Mənə kömək elə. Thank you.
Dilarə xanım, salam. Alo. Hə, Yusif. Çox gözəl vaxta zəng elədiniz. Hər şey planlaşdırdığımız kimi gedir. Yaxşı. Gəlirəm. Belə də olmalıydı. Mənim oradan uzaqdan olmalı. Planımın bir parçasıdır. Dönüşüm fərqli olacaq. Başqa nəsə planınız varsa deyin, mən bilim. Mən qadınından qorxuram. Və onlara ehtiramla yanaşıram ki, qəzəblərinə tuş gəlməyim. Çünki qadın nifrət elədiyi adamın gözünün yaşına baxmır. Planlarım var. Amma Nərgiz doktor barəsindədir. Onlar edə bilirlər ki, mənim istəyim olmadan evlənə bilərlər. Amma çox tez bir zamanda başa düşəcəklər ki, bu belə deyil. Oldu. Sağ olun, Dilara xanım. Yaxşı ki, oğlan kömək elədi. Vallahi ki, yox, sac qalardı. Demə, demə. Deyirəm, biz belə yerlərə uyğunlaşa bilmərik. Şəhla ilə gərək danışam. Əvvəlcə bu yeməklərin adlarını, sonra da reseplərini mənə öyrətsin. Tez-tez gəlmək lazımdır ki, vərdiş eləyək. Yoxsa uşaqlarımızın bizdən utanması tam yerinə düşər. Tez-tez gəlmək lazımdır. İlyas, bu sənsən? Jale. Necəsən? Yaxşı. Sən nə yaxşı burada? Rəfiqəmin mağazasıdır, tez-tez gəlirəm bura. Əsas sən də görüm, sən nə yaxşı burada? Evlənirəm. Nə? Görsən də daha sən tanıdığın İlyas deyiləm. Aa, nə yaxşı. Qız hardadır? İçəridə gəlinliyi seçir. Mən kassaya gedim, gəlirəm. Yaxşı, bu necədir? Məncə biraz dardır. Görünür, yaşım da çoxdur. Daha böyük bədən götür. Sən kimsən? Mən? İlyasla maraqlı və rəngli keçmiş olan biri. Geçmiş. Qısqanmamağın normaldır. İlyas kimi gəncə ələ keçirmişsənsə nə deyim? Deyim ki, sənə çox dözməyəcək. Mənlə belə vaxt çox keçirmədi. Hələ istəsən, sənə siyahı da verərəm. Hələ İlyasla yan-bayan dur. Ətrafdakı hamı deyəcək heyif oğlanla.
Düzdür, indi nədənsə bu qərara gəlib. Amma inandırıram ki, müvəqqətidir. Sonra qırılan sənin ürəyin olacaq. Deyim biləsən. Yenə də özün bilərsən. Amma heç yaraşmır sənə. Sən can neçə yaş böyükdür səndən? Başa düşmədim. Mən sənə nə vaxt elə bir haqq vermişəm ki, məndən belə danışasın? Ay, yaxşı, bırak qolumu. Özün bilərsən. Mən getdim. Nasılsın beyin? Tez qaçıb getdim. Hər şey qaydasındadır. Şükür, narahat olma, hər şey yaxşıdır. Yasəmən, mən neçə vaxtı bir məsələni araşdırıram. Fikirləşirəm ki, nəticələrdən sənin də xəbərin olsa yaxşı olar. Nə ilə bağlı? Fikrət. Fikrət? Bugün Yaşar'ı görmüşsün. Hə, görüşmüşəm onunla. Nə olub ki? Yaşar səni yaxşı təsir edir. Yo, Yasim, əni deyil. Özün bilirsən ki, Yaşarla o qədər də yaxşı münasibətim yoxdur. Məsələ Fikrətdir. Yaşar heç mənə bu barədə bir söz demədi. Bir o qədər də maraqlanmadı bu məsələ ilə. Yaxşı, neyini Fikrət? Nədir məsələ? Yasəmən, sənin qızın sağ ola bilər. Təbii ki, hər kəs bilir ki, sahələr arasında ən çətin sahədir. Ancaq ki, bu sahələr arasında pediatriya sahəsi bir fərqlidir. Çünki uşaqlarla işləmək biraz savaddan da əlavə qayğı və diqqət tələb eləyir. Uşaqlarla doğru kontaktın qorulması pediatriya sahəsinin ən önəmli həssas hissələrindən biridir. Uşaq sağlamlığı ilə məşğul olan pediatriya nəinki sağlamlıq və xəstəliklərlə məşğulur, həmçinin uşaqların sağlam inkişafının izlənməsində mühüm rol oynayır. Pediatriya dedikdə 0-18 yaş hər bir fərdin sağlam
diagnostikası və həmçinin müalicəsi ilə məşğul olur. 18 aya kimi hər bir uşaq ayda bir dəfə, 18 ay və 5 yaş arası uşaqlar ildə bir dəfə, 5 yaşdan sonra isə uşaqlar, hər bir uşaq ildə bir dəfə ən az həkim kontrolunda olmalıdır. Çünki bayaq vurguladığımız kimi pediatriya nəinki sağlamlıq və xəstəlikləri müalicə edir, həmçinin də sağlam uşaq inkişafını izləyir və analara, valideynlərə bu yöndə dəstək olur. Xəstəliklər müxtəlif ola bilər. İnfeksiyon və qeyri-infeksiyon olmaqla iki yerə bölünür. Daha çox uşaqlarda qastro-intestinal problemlər, bundan başqa nevroloji problemlər çox müşahidə olunur. Bu yüzdən də sağlam uşağın inkişafını izləmək üçün bir komandanın işləməsi çox vacib. 18 ayına kimi aylık kontrollar zamanı uşaqların müəyyən bir ölçü vahidləri var ki, ölçü işləmləri var ki, bu işləmlər zamanı uşaqların inkişafının nə dərəcədə getdiyini biz ki, həkimlər, pediatrlar qiymətləndirə bilirik. Təbii ki, bugün sağlam uşaqların yetişdirilməsi, doğru diagnostikanın aparılması, gələcəyə sağlam nəslin ötürülməsi deməkdir. Bu yüzdən hər birimiz diqqətli olmalıyıq. İxtisasımızı seçərkən pediatriyanın nə qədər önəmli və həssas ixtisas olduğunu bilməliyik.